Türklərin belə bir sözü var, özrü qəbahətindən də böyük. Deputat Siyavuş Novruzovun mətbuatda verdiyi açıqlamasını deyirəm. Sən demə, Siyavuş müəllimi aldadıb toya çağırıblar. Deyiblər ki, bəs mütləq ailəliklə toyda iştirak etməlisiniz. Özü də narahat olmayın, prezidentdən toyun icazəsi alınıb. Hətta təbrik belə edib, boyda da yalan olar. Bu, heç insafdandır. Siyavuş müəllim indi etdiyi səhvin vicdan əzabını çəkir. Hətta buna görə deputat mandatından imtina etməsə də, Yeni Azərbaycan Partiyası icra katibliyi müavini vəzifəsindən istifa verib. Yəqin fikirləşib ki, çox da zilə qalxmaq lazım deyil. Deputat Siyavuş Novruzov həyat yoldaşı Azərbaycanın ambulsmanı Səbinə Əliyeva ilə bərabər Milli İlimlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak etməsinə belə aydınlıq gətirib. Biçarə deputat Ramiz Mehdiyev tərəfindən aldadıldığını deyib. Deyib ki, Ramiz Mehdiyevin dəvət zəngi zamanı prezident İlham Əliyevin adını çəkdiyinə görə toyda iştirak təklifini tərəddüdsüz qəbul edib. Stat. Mən Ramiz Mehdiyevin dəvət zəngi zamanı möhtərəm prezident İlham Əliyevin adını çəkdiyinə görə toyda iştirak təklifini tərəddüdsüz qəbul etmişəm və sözü gedən mərasimdə ailəlikcə iştirak etmişik. Çünki mən hər zaman ümumilli liderin layiqli davamçısı olan cənab prezidentimizə sədaqətlə xidmət etmişəm və onun yolunda hər cür mübarizəyə, hətta ölümə də getməyə hazıram. Statın sonu. Sadəcə olaraq bir şey maraqlıdır. O toyda iştirak etmək prezidentin yolunda ölümə getməyə mi bərabər edir Siyavuş müəllim üçün? Nəysə. Daha sonra Siyavuş Novruzov əlavə edib ki, yalnız bir gün sonra məlum olub ki, cənab prezidentdən icazəsini almışam deyən Ramiz Mehdiyev səhv məlumat verib. Prezident İlham Əliyevin bu toy məclisindən heç xəbəri də olmayıbmış. Beləliklə də Ramiz Mehdiyev məclis üzvlərinin hamısını aldadıb.